yarın menfur düşman məscidine günə salır. Bizim bütün dini abidelerimiz düşman tarafından dağıdılır. Dünya 30 il ərzində buna səssiz qalır. Düşman təhqir edib bizim dinimizi. Bütün müsəlmanları təhqir edib. Və burada məscid olub. İndi yoxdur. Dağıdıblar. Yəni məscidi dağıtmaq olar? Məscidi dağıtmaq deməli cinayət deyil. Nə qədər bu ədalətsizlik davam edəcək? Nə qədər bu riyakarlıq davam edəcək? Bu ikili standartlar davam edəcək? Bu islamofobiya nə qədər davam edəcək? Bunu dağıdan erməni olub. Özündən mədəni millət obrazı yaratmağa çalışan və bəzi xarici himayədarları tərəfindən belə qəbul edilən mədəni adam bunu edər. Mədəni adam məsciddə donuz saxlayar. Bütün dünya bunu görməlidir. Biz də bu məscidi bərpa edəcəyik. Buradan azan səsi gələcək. Bizim vətəndaşlar gəlib ibadətini edəcəklər. Həyat bu torpaqlara qayıdacaq.